Procam K906 modeli belə bir cihazdır. Ön çəkiliş, arxa çəkiliş. Ön çəkiliş Full HD, arxa çəkiliş isə HD-dir. Ekran touchscreen-dir, toxunmatik ekranla. Çəkilmiş videoları rahat şəkildə cihazın ekranından da baxa bilirik. Modeli Procam K906. Avtomobili eri atanda da parkingədə kömək edir. 360 dərəcədə salona sağa sola da rahat şəkildə hərəkət elətdirə bilərsiniz. Və bu cihazda nəqdalışlı yaddaş kartı hədiyyədir. Əlavə də onu deyim ki, çəkilmiş videoları cihazın yaddaşında da saxlama olur ki, kartda olanda belə silinməz. İstəyənlər olsa 360 kamera mağazası ilə əlaqə saxlaya bilər.